Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizləri salamlayıram hardan? Masazırın ən gözəl nüfuzlu, prestijli elit yaşayış kompleksi olan Yeni Masazır yaşayış kompleksindən. Yeni Masazır yaşayış kompleksinə bu gün sizə çox gözəl, səliqəli, təmirli, gözəl auralı belə bir mənzil çəkib təqdim edirik. Mənzilin təqdimatına koridor hissədən başlayırıq, dəyərli izləyicilər. Gördüyünüz kimi bura giriş hissədir, koridor hissədir. Belə bir otaq hissə var, dəyərli izləyicilər. Baxın, səliqəli, təmirli, gözəl bir mənzil təqdimatındayıq. Şəxsi təmirli mənzildir. Yenicə təmirdən çıxıb, gözəl, auralı mənzildir. Giriş istipoldan ibarətdir, tamamilə gördüyünüz kimi. Dəyərli izləyicilər, bura zal hissəmizdir. Baxın, yenicə təmirdən çıxıb, yeni lüstür, aboylar yeni, bütün keyfiyyətli materiallardan təmir olunmuş gözəl bir mənzildir. Dosta, qardaşa layiq bir mənzildir. Zal hissədən qeyd edim, balkon hissəyə çıxış var. Ən gözəlliyi ekoloji cəhətdən təmiz havası, Duz gölünə gözəl bir mənzərəsi var. Kombi sistemi qoyulubdur. Baxın, gözəl Duz gölü müalicə və əhəmiyyətli həyətə baxışı var. Yeni Masazır yaşayış kompleksi Masazırın ən biri hesab olunur. Növbəti otağımızla tanış edək sizi. Bu hissə mətbəx hissədir. Tamamilə istipolla təchiz olunub. Mətbəx mebeli yeni yığılıb. Bütün aksesuarlar yeni qoyulub. Və mətbəx hissədən də balkon hissəyə gördüyünüz kimi çıxış var. Həm otaqdan, həm mətbəx hissədən çölə çıxış var balkon hissəyə. Çox gözəl proyektə malik bir mənzildir. Üçüncü belə bir otağımız var. Pərdələrinə kimi ev sahibi yerləşdirib. Gözəl auralı mənzildir. Hörmətli izləyicilər, Yeni Masazır yaşayış kompleksində 11 mərtəbə binanın 7-ci mərtəbəsində mənzilimiz yerləşir. 86 kvadrat metr sahəyə malikdir. 3 otaqlı mənzildir. Yenicə təmirdən çıxıb. Kupçalıdır, dövlət ipotekasına tam yararlıdır. Kompleksdə qaz, su, işıq, mühafizə 24 saatdır. Yeraltı parkinqi var. Sakinlərin dincəlməsi üçün həyəti, parkı var. Çox gözəl bir struktura malik, gözəl bir kompleksdir. Və ən sonda bizim çox izləyicilər haqlı iradlarını bildirir ki, bəzən əmlakçılar qiyməti demir. Bu mənzilin qiyməti 126 min manatla satışa çıxarılır. Real alıcı üçün endirim olacaq. Dövlət ipotekasından yararlıdır, kupça əldədir. Qeyd olunan nömrə ilə əlaqə saxlayıb Masazır ərazisində satışa çıxan digər mənzillərimizlə tanış ola bilərsiniz. Allah amanında, diqqətinizə görə sağ olun.